Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualdır. Bugün biz Azərbaycan Respublikasında sosial xidmətin inkişafı ilə bağlı söhbət edəcəyik. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Azərbaycan Vəkillər Kollegiyasının üzvü Ruslan Mustafazadədir. Ruslan müəllim, xoş gördük sizi. Salam. Hər vaxtınız xeyir olsun. Salam, mən də sizi, həmçinin də tamaşaçılarımızı salamlayıram. Sabahlar xeyir olsun, uğurlu olsun. Təşəkkürlər. Bugün biz Azərbaycan Respublikasında sosial xidmətin inkişafı ilə bağlı söhbət edəcəyik. İlk sualım da elə bundan ibarətdir ki, sosial xidmətin inkişafına dair 2023-2024-cü illər üçün dövlət proqramı çətin həyat şəraitində olan insanların sosial vəziyyətinin yaxşılaşdırılması üçün hansı tədbirləri nəzərdə tutub? Ümumiyyətlə bir şey qeyd edeyim ki, xanım, tamaşaçılarımızdan məlumat olsun. Mütəmadi olaraq müxtəlif istiqamətlərdə dövlət proqramları qəbul olunur. 2023-cü üçün də siz dediyiniz kimi sosial xidmətlərin inkişafı ilə bağlı, dövlət yəni dəstəyinin verilməsi ilə bağlı dövlət proqramı qəbul edilib. 2023-2026-cı illər arasında dövlət orqanları tərəfindən görüləcək bir tədbirlər paketidir. Orada bu paketdə belə deyir, bu proqramda siz verdiyiniz suala cavab olaraq bildirim ki, yəni müxtəlif dövlət orqanları qarşısında müəyyən məsələlərin həlli ilə bağlı tapşırıqlar qoyulur. Və çətin həyat şəraiti olan vətəndaşlara göstərilən sosial xidmətlərin inkişaf etdirilməsi, əlavə xidmətlərin göstərilməsi, onların ümumiyyətlə müəyyən edilməsi, dairənin genişləndirilməsi məsələləri bu proqramda öz əksini tapıb. Aydındır. Heç kim kənarda qalmamalıdır prinsipinə əsaslanaraq hansı tədbirlər nəzərdə tutulub? Əslində birinci dəfədir ki, bu sosial xidmətlərdə belə bir şüar irəli sürülür. Heç kim kənarda qalmamalıdır. Çünki mütəmadi olaraq biz də məlumatlar alırıq. Vətəndaşların da yəqin ki, bundan bağlı məlumatları var ki, yalnız müxtəlif kateqoriya insanlar hər hansısa bir formada sosial xidmətlərdən istifadə edirlər, hansılar ki, dövlət orqanları tərəfindən göstərilir, əsasən də Sosial Müdafiə Fondu tərəfindən. Amma bu dövlət proqramı çərçivəsində belə bir şüar irəli sürülüb və belə deyək, bir haqqı qeyd elədiyim kimi, proqramın da əsas məqsədlərindən biri, qarşıya qoyulan məqsədlərdən biri ondan ibarətdir ki, ehtiyacı olan şəxslərin əhatəsini genişləndirmək. Yəni, əvvəllər 1-2 və yaxud 5 kateqoriya vətəndaşlar bu xidmətlərdən istifadə edə bilirdilərsə, indi artıq bu kateqoriyanın sayları artırılmışdır. Misal üçün, belə deyək, həbsxanadan azad olunan şəxslərin reabilitasiya mərkəzlərinin yaradılması, bu reabilitasiya mərkəzlərinin inkişaf etdirilməsi və yaxud da ki, digər istiqamətlər üzrə o xidmətlərdən istifadə edəcək vətəndaşların kateqoriyaların sayları artırılmışdır. Burada da məqsəd daha çox ehtiyacı olan şəxslərin əhatə edilməsindən ibarətdir. Aydındır. Həssas əhali qruplarının hüquqlarının müdafiəsi, eyni zamanda məşət zorakılığına məruz qalanlar, insan alverinin qurbanları, onların hüquqları necə qorunur? Əvvəllər də bu istiqamətdə müxtəlif proqramlar var idi və dövlət orqanlarının qarşısında müəyyən məqsədlər qoyulmuşdu ki, o məqsədlərə nail olunsun. Yəni, məişət zorakılığından əziyyət çəkən şəxslərin müəyyən edilməsi, onlara xidmətlərin göstərilməsi, insan alverin qurbanlarının müəyyən edilməsi, onların reabilitasiyası, adaptasiyası və xidmətlərdən istifadəsi. Bu sahədə Sosial Müdafiə Nazirliyi, həmçinin Daxili İşlər Nazirliyi və digər orqanlarda müxtəlif formatlarda belə deyə işləyirdilər. Dövlət proqramlarının qəbulunun əsas məqsədlərindən biri də məhz bugün qeyd elədiyimiz sosial xidmətlərin inkişafına dair dövlət proqramının da məqsədlərindən biri ondan ibarətdir ki, müxtəlif kateqoriya insanlara müxtəlif formada göstərilən xidmətlərin birləşdirilməsi, ümumiləşdirilməsi. Yəni, əvvəllər bu sahədə Sosial Müdafiə Nazirliyi ayrıca bir qol kimi, Daxili İşlər Nazirliyi ayrıca bir belə deyə, dövlət orqanı kimi çalışırdısa, bu proqramların məqsədi bu qüvvələri, xidmətləri birləşdirmək, daha keyfiyyətli eləmək, bir adı qeyd elədiyimiz kimi sayını artırmaq və s. Xidmətlər özləri nədən ibarətdir? Xidmətlər özləri ondan ibarətdir ki, bu kateqoriya insanlara psixoloji xidmətlər göstərilir, davamlı, hüquqi xidmətlər göstərilir, davamlı və keyfiyyətli,
digər sosial xidmətlər göstərilir, hansılar ki, yenə də qeyd elədiyimiz kimi davamlı olur. Həmçinin digər tədbirlər var ki, əlavə tədbirlərdir, təhsil müəssisələrinə yönəldilməsi, kimsə təhsili yarımçıq qalıbsa, o təhsilin davam etdirilməsi və yaxud kimsə yenidən təhsil almaq istəyirsə, o təhsili alınmasına köməkliyi göstərilməsi, işlə təmin edilməsi məsələləri var. Həmçinin ola bilər ki, kiminsə hər hansısa bir formada ixtisası var, amma o ixtisas üzrə hər hansısa səbəblərdən işləyə bilmir, maddi gəlirlər əldə edə bilmir. Onlara o belə deyə müxtəlif tədbirlər vasitəsilə onlara o dəstəklərin göstərilməsidir. Hətta öz biznesin yaradılması ilə də bağlı proqramlar var Sosial Müdafiə Fondu tərəfindən, hansında ki, vətəndaşlar böyük ehtimal ki, regionlarda da istifadə edə bilirlər. Yəni, bu xidmətlərin hamısı ayrı-ayrılıqda pərakəndə şəkildə göstərilirdi. Amma bu tip proqramlar bu pərakəndiliyi aradan qaldırılmasına gətirib çıxardacaq. Və xidmətlərin də bir daha qeyd edirəm ki, həm keyfiyyətinin, həm davamlı olmağının artırılmasını gətirib çıxardacaq. Həssas qrup dedikdə, eyni zamanda mən istərdim şəhid ailələri haqqında, onlara göstərilən xidmət haqqında da danışaq. Dövlətimiz hər zaman şəhid ailələrinin yanındadır, qazilərimizin yanındadır. Əgər onların problemi varsa, dərhal dövlətimiz bu problemi həll edir. Gəlin bu mövzuya da toxunaq. Çox gözəl vurğuladınız ki, dövlətimiz təbii olaraq bu sahədə kifayət qədər böyük işlər görüb. Bu son illərdə, belə deyə də, 2020-ci il döyüşlərindən, müharibəsindən, qələbədən sonra, həmçinin antiterror əməliyyatından sonra daha çox hiss olunurdu. Həm şəhid ailələrinə olan diqqət, həm qazilərə, həm veteranlara olan diqqət günbəgün artırılırdı. Həmçinin də ki, fərdi olaraq belə müxtəlif dövlət orqanları, icra başçıları tərəfindən və yaxud icra hakimiyyətinin digər diqqət orqanları tərəfindən kifayət qədər böyük diqqət var. Bu proqramlarda, belə deyək də, məqsədlərdən biri də nədən ibarətdir? Biz dəfələrlə bu məsələləri müzakirə etmişik və onu da tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, məqsəd nədən ibarətdir həmsində? Məqsəd ondan ibarətdir ki, baxın, müddət nəyə görə 2020-2026 götürüb? Adətən dövlət proqramlarında 5 illik, 7 illik, 8 illik müddətlər götürülür. Amma bu proqramda sadəcə olaraq 3 il götürüb, daha az müddət götürülür, belə deyə, proqramın icrası üçün. Nəyə görədir? Çünki bu xidmətlər göstərildiyi təqdirdə, yəni praktikada istifadə elədiyi təqdirdə müəyyən problemlər qarşıya çıxır, istər-istəməz. Yəni, müraciətlərin edilməsində, hansı orqanlar edilməlidir və s. həmçində vətəndaşların məlumatlı olmağından, bu sayədə marifli olmağında müəyyən problemlər ortaya çıxır. Ona görə proqramların müddəti qısa götürülür ki, bu tip proqramı, hansılar ki, daha çox inkişafa ehtiyac duyulur. 3 il müddətində proqram icra edildikdən sonra qarşıya çıxan o problemlərin aradan qaldırılması üçün yeni bir tədbirlər paketi hazırlanacaq, təbii olaraq icra ediləcək. Məsələn, şəhid ailələri ilə bağlı, qazilərlə bağlı yeni bir fərman imzalandı və artıq icrası da başlanılmışdı. Əvvəllər necə idi? Yəni, vətəndaş müharibə veteranı kimi, şəhid ailəsi kimi gəlirdi, dayanırdı mənzil növbəsinə. Qanunvericidə belə bir imtiyazlar var, belə bir imkanlar var. Həyatdır, həmin şəxs ola bilər ki, hər hansısa bir səbəbdən rəhmətə gedirdi. Və onun adı siyahıdan çıxarılırdı artıq. Onun digər qohumları, hansılar ki, həmin statusa malik deyirlər. Yəni, şəhid ailəsi statusuna malik deyirlər. Şəhid ailəsində statusuna malik olan şəxs mənzil növbəsindədir, rəhmətə getdi. Onun yaxınları, vərəsələri isə həmin statusa malik deyirlər. Yaxınları dedikdə kimlər nəzərdə tutulur? Vərəsələri. Ailə üzvləri. Bəli, ailə üzvləri. Yəni, orada vərəsəliyin də kateqoriyaları var. Deyək ki, vərəsələri. Kimliyindən asılı olmayaraq, hansı kateqoriyaya aid olmadan vərəsələri. Həmin şəxsin adı mənzil növbəsindən çıxarılırdı. Yəni, onun vərəsələri o hüquqlardan, yəni ona mənzil verilməsi hüququndan istifadə edə bilmirdi. Amma yeni fərman imzalandı və bundan sonra həmin şəxs rəhmətə getdikdən sonra onun vərəsələrinin hüququ var ki, həmin mənzil növbəsi onların adına keçirilsin və mənzili gələcəkdə onlar alsınlar. Bu, yəni, xırda bir detal kimi yeni dəyişikliklərdən qeyd eləmək istəyirəm. Yəni, bu məsələlər təbii olaraq praktikada həyata keçirilməlidir ki, müəyyən problemlər ortaya çıxsın, o dövlət o problemləri müəyyən eləsin və bu tip proqramların icra edilməsi ilə o problemlərin həllinə belə deyə, imkanlar yaransın. Yenə deyirəm, şəhid ailələrlə bağlı misalsın bir misal çəkdik, qazilərlə həmçinin ki, yəni ki, hansılara ki, o misal onlara da aiddir. Və bu proqramlar onların da təbii olaraq sosial xidmətlərə
olan maraqlarını daha çox artıracaq, olan problemlərin belə deyək, daha ətraflı həllinə imkanlar yaradacaqdır. Dövlətimiz şəhid ailələrini evlə təmin edir. Eyni zamanda qazilərimizi, veteranlarımızı evlə təmin edirlər. Əgər səhhətlərində hansısa bir problem varsa, onların müalicəsi istər Azərbaycanda olsun, istər xarici ölkədə olsun. Əgər onların övladları ödənişli təhsil alırlarsa, onlar ödənişdən azad olunurlar. Bunların hamısı dövlətin öz vətəndaşına olan diqqəti və qayğısıdır. Penitensiar müəssisədə cəza çəkməkdən azad olmuş şəxslərin adaptasiya məsələsi necə aparılır? Eyni zamanda onların işlə təmin olunması. Çünki çoxları söylürlər ki, biz işlə təmin oluna bilmirik, çətinlik çəkirik. Bilirsiniz ki, xanım, yəni tamaşaçılar da yəqin ki, bu məsələlərlə bağlı kifayət qədər məlumatlıdırlar. Biz hüquqşünasları, vəkillər də həmişə narahat edirdi bu məsələlər. Nəyə görə? Yəni, bu sir deyil ki, həbsxanadan azad olunduqdan sonra yenidən cinayət törədən şəxslərin sayı az deyil. Yəni, bu statistika var, dövlət tərəfindən aparılan statistika var. Yəni, kifayət qədər böyük bir rəqəmlərdir. Azad olunanların böyük bir əksəriyyəti sonradan yenidən cinayət törədib, yenidən həbsxanalara düşürlər. Bunun da bəzi səbəbləri var. Təbii, bunun da bəzi səbəbləri var və biz düşünürük ki, yəni bu sahədə aparılan bir araşdırmalar var, beyin mərkəzləri var, hansılar ki, bu sahədə çalışırlar təbii olaraq. Onların da belə deyə də, irəli sürdükləri bir məqam var ki, həbsxanadan azad olunan şəxslərin yenidən cəmiyyətə adaptasiya olunmasına müəyyən müddət vaxt lazımdır və müəyyən işlər görülməlidir bu sahədə. Sənədlər üzərində bu işlərin əksəriyyəti var idi. Amma praktikada təbii olaraq onu icra edilməsi çox çətin idi. Yəni, o şəxslərin həmin qurumlara cəlb edilməsi, həmin qurumlarda onlarla iş görülməsi kifayət qədər çətin məsələlər idi. Amma bugünkü gün bu sahədə dövlət proqramlarının qəbul olunması həmin orqanlara hansılar ki, o xidmətləri göstərəcəklər, o mərkəzləri yaradacaqlar və onları rəhbərliyə eləyəcəklər, onlara müəyyən qədər səlahiyyətlər verəcək təbii olaraq. Ki, misal üçün, azadlığa çıxmış şəxsə dövlət tərəfindən müəyyən yardım, pul şəklində müəyyən yardım edilir. Dövlət proqramının icrası çərçivəsindən misal çəkək ki, həmin pulun verilməsi üçün həmin şəxsin həmin adaptasiya mərhələsinin keçməsi tələb olunacaq. Ki, həmin şəxs o adaptasiya mərhələsindən keçməlidir ki, o pulu ala bilsin. Yoxsa elə həbsxanadan çıxdım, 3 gün, 5 gün sonra gəldim, müraciət elədim Sosial Müdafiə Fonduna, Nazirliyə. Onlar da mənə o 200 manat, 300 manat, 500 manat miqdarında hər hansısa bir məbləği ödədilər. Bununla da dövlət orqanının işi bitdi və mənim də onlarla əlaqəm bitdi. Belə olmayacaq təbii ki. Yəni, onlar o adaptasiya mərhələsini keçməyə maraqlı olmalıdırlar. Və dövlət də onların qarşısında təbii olaraq şərt qoyacaq ki, tutaq ki, o pulu almaq istəyirsinizsə, lap yaxşı, biz o pulu onsuz da veririksə. Gəlin, bu adaptasiya mərhələsindən keçin, psixoloji xidmətdən istifadə edin, hüquqi xidmətdən istifadə edin, hansılarda ki, ola bilər ki, kifayət qədər hüquqi problemləri var, onlara o hüquqi dəstək veriləcək, o problemlərin aradan qaldırılmasına köməkliyi göstəriləcək və digər tədbirlər onlarla bağlı həyata keçiriləcək. İşlə təmin olmaq istəyir, siz çox gözəl qeyd elədiniz. Həbsxanadan çıxan şəxslərin yenidən hər hansısa bir işlə məşğul olması kifayət qədər çətin məsələdir. İşə götürənlərin əksəriyyəti daşı həbsxanadan azad olmuş şəxsi işə götürməkdə maraqlı deyillər. Bugünkü gün biz hər birimiz... Baxmayaraq, o ali təhsillidir, yoxsa orta təhsillidir, fərqi yoxdur. Yəni, bugün adi hər hansısa bir şirkətdə fəhlə kimi işə düzəlmək üçün tələb olunur ki, məhkumluq barədə araş gətirilsin. Böyük əksər hallarda da 99% belə qeyd edilir ki, həmin məhkumluq arayışında məhkum olmasından bağlı hər hansısa bir məlumat varsa, həmin işə götürən o adamı işə götürməyə maraq göstərmir. Amma dövlət orqanlarımız həmin işə götürənlər qarşısında, hansı ki, misalsın, qazilərlə bağlı, şəhid ailələrlə bağlı şərtlər qoyubsa ki, tələblər qoyublarsa ki, onu işə götürülməlidirlər. Yəni, onunla da bağlı tələb qoyulsa ki, tutaq, həbsxanadan azad olunmuş şəxslər və adaptasiya mərhələsinin müəyyən yaradılmış reabilitasiya mərkəzlərində keçmiş şəxsləri işlə təmin etməlidirlər. Belə olan təqdirdə həm həbsxanadan azad olunmuş şəxslər o adaptasiya mərhələsini keçməyə
maraq göstərəcəklər. Həm də təbii olaraq işə götürənlər, siz qeyd elədiyiniz ki, həmin ali savadlı, bacarıqlı, bilikli işçini məhkumluğu olduğu üçün itirməyəcəklər. Əksinə qazanacaqlar və bəlkə də daha bir yeni bir pəncərələr açılacaq həmin şirkətlər üçün, işə götürənlər üçün belə deyək. Eyni zamanda həmin şəxs üçün də. Təbii. İndi isə istərdim mediasiya xidmətindən danışaq. Belə ki, bu sahə Azərbaycanda yenidir. Yeni, çoxları mediasiya nədir, onun xidmətləri nədən ibarətdir, məlumatlı deyillər. Ümumiyyətlə, mediasiya xidmətinə ehtiyac var idi mi Azərbaycanda? Bu məsələ müəyyən qədər müzakirələrə səbəb oldu əslində, ehtiyac var idi, yox idi. Mən bir hüquqşünas kimi qeyd edirəm ki, təbii, ehtiyac var idi. Bugünkü gün bəzi hallarda bizim dövlət orqanları tərəfindən qəbul olunmuş proqramlar tam anlaşıla bilməyə bilər. Yəni, biz ola bilər ki, onu tam formada qəbul edə bilmirik. Amma zaman, vaxt, müddət göstərir ki, bu proqramlar bugünə yox, daha uzaq məqsədlərə xidmət edir. Yəni, bir neçə ildən sonra onun məqsədləri, fəlsəfəsi daha aşkar olur vətəndaşlar üçün. Və mən düşünürəm ki, mediasiya xidməti gələcəkdə kifayət qədər inkişaf eləyəcək və öz məqsədlərinə çatacaq. Yəni, o qurumun yaradılması, xidmətin yaradılması öz məqsədlərinə çatacaq. Mediasiyanın ümumiyyətlə fəlsəfəsi nədir? Əslində, bununla bağlı mediatorlar danışsaydı daha yaxşı olardı, amma biz vəkil olaraq, hüquqşünas olaraq onlarla sıx əlaqədə olduğumuz üçün, yəni həmin orqanın xidmətlərindən kifayət qədər tez, çox zaman istifadə elədiyimiz üçün biz də məlumatlıyıq təbii olaraq. Mediasiyanın ümumiyyətlə məqsədi nədən ibarətdir? Müəyyən mübahisələrin məhkəməyə qədər həlli. Yəni, burada məsələ nədən ibarətdir? Məhkəmələrin biz bildiyi kimi iş yükü olduqca kifayət qədər böyükdür. Və məhkəmə proseslərində elə işlər var ki, məhkəmələrin icraatında elə işlər var ki, onların məhkəməyə gedib çıxana qədər həlli formaları var əslində. Ola bilərmi ki, mediasiya məsələni, belə deyək, vaxtını qısaltmır, uzaldır? Kənardan baxdıqda ola bilər elə görsənsin. Amma yenə deyirəm, mən qeyd edirəm, orada fəlsəfəsi nədən ibarətdir? Fəlsəfəsi, mediasiyanın fəlsəfəsi ondan ibarətdir ki, müəyyən kateqoriya işlər məhkəməyə qədər də öz həllini tapa bilər. Praktikada necədir? Praktikada belədir ki, misal üçün, ailə məsələləri, əvvəllər kommersiya işləri də vardı, sonradan çıxarıldı. Ola bilər ki, gələcəkdə təzədən əlavə olunsun. Çünki mediasiya olan dövlətlərin əksəriyyətində mediasiya məsələlərini həll edən, yəni həll elədiyi sahə kommersiya mübahisələridir əslində. Amma indi hal-hazırda bizdə qanunvericimizdə əmək mübahisələri və ailə mübahisələri mediasiya mərhələsini keçdikdən sonra məhkəməyə müraciət edə bilirlər. Burada format nədən ibarətdir? Format ondan ibarətdir ki, misal üçün, ən çox olan ailə mübahisələrini götürək. Yəqin ki, bu tamaşaçılar da daha çox maraqlı olacaq. Çünki bugünkü gün bizə edilən müraciətlərin əksəriyyəti ailə mübahisələri ilə bağlı təəssüflər olsun. Misal üçün, nikahın ləğvi ilə bağlı bir məsələdir. Xanım yoldaşından ayrılmaq istəyir. Bununla bağlı məhkəmə, biz əvvəllər birbaşa olaraq məhkəməyə müraciət olunurdu. İndi isə nə olmalıdır? İndi həmin nikahı ləğv elətdirmək istəyən adam, xanımdır, bəydir, fərqinəmir, qarşı tərəfə bir təklif məktubu göndərir ki, mən sənə nikahı ləğv elətdirmək istəyirəm, gəl bir yerdə mediasiyaya müraciət edək. Məktub göndərilir və orada 5 gün, aldıqdır gündən 5 gün müddətində həmin qarşı tərəf əgər razılaşmırsa hər hansısa bir formada və yaxud ümumiyyətlə heç bir məlumat vermirsə, müraciət etmək istəyən şəxs mediasiya təşkilatına müraciət edir. Deyir ki, mən filan kəsinə nikahı ləğv elətdirmək istəyirəm və yaxud əlimiyyət məsələmi həll eləmək istəyirəm. Mediasiya qurumu o ərzəni icraata götürür, mediator təyin olunur, hansı ki bu işdən məşğul olacaq. Hər iki tərəfi dəvət edir. Vaxt təyin edir, saat təyin edir və onları dəvət edir. Tərəflər gəlirlər, mediatorun yanında görüşürlər. Mediator bir arbitr olaraq, belə deyək də, müraciət edən şəxsin təkliflərini, iddialarını qoyur ortaya və qarşı tərəfin bununla bağlı fikirlərini öyrənir. Misal deyək, ən çox məsələlər alimentlə bağlıdır. Xanım, misal üçün, həyat yoldaşından heç boşanma olmadan, ya belə bir halda mümkündür qanunvericiliyimizdə, aliment tələb edir. Deyir ki, mənim bir uşağım var, uşağı saxlanmaq üçün minimum, yaşayış minimumda, yəni 235 manat ondan alimentin tutulmasını istəyirəm. Bəy də deyir ki, mənim 235 manat ödəmək imkanım yoxdur, mən ödəyə bilirəm, tutaq ki, 150 manat. Mediator təklif edir hər iki tərəfə ki, yəni sizin tələbiniz budur, qarşı tərəfin təklifi budur, yəni razılaşmaq varsa hər hansısa bir məbləğdə bir barışıq sazişi imzalanır. Yox, tək aliment məsələsi deyil, digər məsələlərdə də, yəni razılıq varsa barışıq sazişi imzalanır. Yox, yoxdursa artıq mediator
mediasiya sessiyasını keçirə bilmədiyi üçün, yəni razılıq əldə olunmadığı üçün arayış verir ki, mən keçirdə bilmədim, sizi ortaq məxrizə gətirə bilmədim. Bundan sonra artıq tərəf, əgər iddialarında israrlıdırsa, gedir, müraciət edir həmin iddialarına bağlı məhkəməyə, artıq həmin işi məhkəmə araşdırır. Mən düşünürəm ki, Köhan xanım, siz çox gözəl sual verdiniz əslində, mən düşünürəm ki, yəni, bu ildə olmasa, yəni yaxın zamanlarda olmasa da bir 5 il, 7 il sonra mediasiya məsələləri kifayət qədər aktiv olacaq vətəndaşlar üçün. Yəni vətəndaşlar bu proqramdan daha çox istifadə edəcəklər və yararlanacaqlar və məhkəmələrə də bunun xeyri olacaq ki, iş yükü məhkəmələrdə kifayət qədər azalacaq. Aydındır. İndi isə sonda bir sual da vermək istərdim. Himayədar ailə institutun hüquqi tərəfləri barədə nə deyə bilərsiniz? Himayədar ailə məsələləri əvvəlcədən əslində kifayət qədər səslənirdi müxtəlif dövlət orqanları tərəfindən. Bu proqramda da biz bir yax qeyd elədiyimiz sosial xidmətlərin inşaat proqramında da 2023-2026-cı ildə öz əksini tapıb və müxtəlif dövlət orqanları qarşısında, əsasən də Sosial Müdafiə Nazirliyi qarşısında müəyyən məqsədlər və belə deyək, tələblər qoyulub ki, o tələblərə bu müddətlərdə çatılmalıdır. Bunun üçün bir daha qeyd edirəm, yəni xidmətlərin genişləndirilməsi məsələləri var ki, ailələr himayədar ailə olması üçün maraq göstərsinlər, onlara müəyyən imtiyazlar veriləcək, müəyyən şərtlər qoyulacaq, müəyyən tələblər qoyulacaq və onların da hüquqları genişləndiriləcək. Yəni, burada himayədar ailələrin işlən təmin edilməsi, ev məsələləri, digər əmlaş məsələləri, hüquqi problemlərin həlli və s. məsələlər də gündəmdədir. Mən düşünürəm ki, bu proqram hələ də tam təsbit olunmayıb. Yəni, orada müəyyən məsələlər var ki, onlar hələ də müzakirə olunur və böyük ehtimal ki, gələcəkdə, yəni ən azından 2026-cı ilə daha geniş bir proqramdan tanış olacaq və o zaman bir çox məsələlər öz əlini tapacaq. Ruslan Mustafazadə, Azərbaycan Vəkillər Kollegiyasının üzvü, bugünkü efirimizin qonağı idi və verilən sualları da məhz Ruslan Mustafazadə cavablandırdı. Bugün biz Azərbaycan Respublikasında sosial xidmətin inkişafından danışdıq. Təşəkkür edirəm. Sonda sizə təşəkkür etmək qaldı. Minnətdaram sizə. Minnətdaram, çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, Dünya Televiziyasında DTV Aktual izlədiniz. Bugünə bu qədər. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun. We'll be right back.